Rövşən YT kanalından hamınıza salam əziz dostlar, mən Rövşən. Bugün yeni bir video ilə qarşınızdayam. Bugün söz verdiyim kimi Rövşən'ı elə hashtag altında gələn challenge'ları edəcəm. 3 challenge gəldi deyə mən bu videonu çəkirəm. Birinci challenge'ımızı oxuyaq. Game Lover adlı biri yazıb ki, Colt'u 500 kubok et. Bəli, edərik. Onda bu kubok. Koltu 500 kubok etmək üçün. Dostlar, kanalıma abunə olub videolara like atmağı unutmayın. Sinif yoldaşlarımın kanalını da yazacağım. Yorum yerine abone olarsınız. Dostlar, ben bunu 500 kubok edip gelirim. Bəli dostlar, yardım edirik. Artık mən 400 neçə bir dəqiqə 400 ha öldüm amma deyəsən 500 kuboku keçdim. Bəli 500 kuboku keçdim və koltu da 20 litr elədik. İndi isə digər challenge-a keçək. Elşan Həsənli adlı bir nəfər yazıb ki, ən çox kuboklu oyuncun ilə maça gir. Neçənci yer olsan, o qədər kupa düşürdü. Oldu. Bizə fərqi yoxdur nəyə düşürdü. Bəli, mənim ən çox kuboklu oyuncum Şəllidir. 605 kubokuydu. Bugün sezon bitdi, ona görə düşdü kubokum. Bəli, indi oynayaq. Neçənci yer çıxsaq, o qədər də kupa düşürdəcəyik. Bəli dostlar, başlayırıq. Yəni bu challenge-dan qurtulmaq mümkün deyil. Yəni birinci yer olsaq belə bir kupa düşürtməliyik. Ay, Wi-Fi. Wi-Fi-də biraz problem var. Biz gerek pusaq. Cizlənə gözləyək ki, hamı olsun. Sonra biz çıxaq. Aa. Leon aksesuarını işlədi. Mən dedim, bir atışa nətər öldü. Deyə, əsl Leonlar. Bəli dostlar. Görək, neçəncə. Hələ 8 nəfər var. Ölmək istəmirəm. Ayda, bildi yerini. Hamı bildi yerini. Qaçam. Aha, PSG şeyli var. Ya dost olaq, dost olaq da, dost olaq. 100% daşı alıb ya PSG şeylinin. Çünki PSG şeyli təzə gəldi daşa. 80 daşa. Ara getdi şeyli. Qayıtdı bura. Şeyli kaçıb gedib. Zeyqə məncə burada olacaq. Yox, burada bir şey, kimsə yoxdur. Aaa! Bəli dostlar, görün neçənci yer çıxdıq deyəsən, 4-cü yer. Yox, 5-ci yer çıxdıq. İndi 5 kupa düşürtməliyik. 5 kupa düşürtmək üçün də mən gerək 8-ci yer olum. İndi görək. Tez, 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 tez. 2 nəfər olsun, yəni 1 nəfər, yox 2 nəfər olsun, sonra mən olayım. Gəlim ortaya, daha tez olayım. Yoxsa öldüm mən olayım. Oha! 10-cu yer olduq hətta. Heç olmaz dostlar, yenə də bu challenge-ı tamamladıq. Bir kupa daha çox düşürtdük. Və
Bəli dostlar, davam edirik. Bəli dostlar, Elxan Ağayev adlı bir nəfər yazıb ki, Taranın ultisi ilə iki nəfər çəkə bilməsən, futbolda öz qapımıza qol at. İndi Taranın gərək ulti yığaq, sonra iki nəfəri biz çəkəməliyik. Hələ futbolda görək topu götürə biləcəyik. Taranın ultisini yığaq alacaq. Bəli dostlar, indi mən ulti yığmayam, amma kimdən yığım bilmirəm. Burada şeylər var, qorxam şeylərdən. Ultimin bir hissəsi doldu. Biraz çətindir tarımdan oynamaya. Gerək yaxından oynayayım tarımdan, amma yaxına da girsin. Şeylərini öldürəcəyim mənim. Biraz belə bu. Gəl, gəl. Sana ulti doldurum, şöyle gedəcəm. Ulti doldurum, gedəcəm. Az qaldı ultinin dolmağına. Bu istəyir ki, biz onun yaxınına gedək, o da bizi öldürsün. Aha, ulti doldurduq. Və... Ay, öldü. Şellə öldü. Hayf. Heç olmaz, təzdən... Hələ bir nəfər ölüb. Oha. Burada da cin. Cin ya böyle ne? Hayır vurma bana vurma. Ben ulti yamaktım. Ulti, ulti korkma. Ulti. Dostlar. Bunu da bacara bilmədik. Öldü. Aslında ölməsəydi bacara bilmədik. İndi öz qapımıza qol atmalıyıq. Mən istəyirəm burada seçim Mortisi. Yo, Mortisi, Mortisin kupası var ustazdır. Frank seçək. Futbol, futbol, aha. Öz qapımıza iki dəfə qol atmalıyıq indi. Dostlar, kanala abunə olub, videolara like atmağı unutmayın. Deyək, mən götürürüm, onu da öz qapımıza atıram. Qorxmayın, sizə bir şey eləməyəcəm. Öz qapımıza atacağım. Dostlarım qoysa atarım. Bəli, dostlar, indi mən qoymamalıyam. Ən azı bir qol atmalıyam özüm. Yəni, Frank zəif gedir, yoxsa nə eləcəm. Top ardadır. Top görmədim. Ha, orada götürdü. Kimsə götürdü, yox, götürməyə keçəcəz. Kimsə götürsün bir dənə. Bən Diana'nı alırız. Öldüm amma heç nə olmaz. Bir dənə ən az bir qol atın öz qapımıza. Hayda. Heç nə olmaz bir qol şansımız var hələ. Bir dənə hayda yenə. Geri Frank seçməzdim mən. Mən özüm vurmalıyam, özüm. Özüm, ay bala, özüm. Ayda, vuranmadım heç nə, hələ bir qol şansımız da var. Yəni donun, donun. Frankla çətin deyə oynamaq. Bu da planşetdə biraz daha çətindir. Aha, ayda top mənə gəlmişdi. Heç olmaz. Atdılar onlar. Ayda. Dostlar, mən bir dənə videonu deyəm. Bəli dostlar, mən Mortisi seçdim. Görək bu dəfə nə edə biləcəyik. Bayaq o birisi komanda girdi. Ayda yenə. Ayda, mən götürəmirəm. Topu 10 dəqiqə vururlar mənə. Hə. Vur, öldür. Gəlim. Ayda. Tez. Oha, topa gəlib çata bilmirəm. Nə o dəqiqə vururlar. Ayda, yox, alınmaz.
Ayda, mən bacaramayacağım ya bunu deyəsən. Bir dəfə top düşsəydi mənə. Oha. Belə çətin olacağını gözləmirdim. Bilsələr ki, öz qapımıza qol atıram, tez verəmləri. Aha, ver mənə. Ayda. Sən ultini hardan yığdın o deyil. Aha, öldürdü dostumuz. Pas ver mənə. Mənə pas ver. Hara attın axı? Oha, yuh. Vur, vur. Bacaramayacağım ben bence bunu. Vur. Of. Çatın diye bu. Bunu kim yazıb mənim ağabey? Ayda. Ancaq mənə vururlar ya, dostlarım qalır, mən ölürəm. Ay da onu da tutamadı. Heç olmaz dostlar. Bu videoda bu qədər. Gələn görüşlərə dək.